Salam əziz izləyicilərim. 2021-ci ilin sentyabr ayının 18-nə olan büzlər haqqında günlük proqnozları nəzərinizə çatdırmaq istəyirəm. Əvvəlcə bir məlumatı xatırladım ki, YouTube kanalımda büzlər haqqında həm aylıq proqnozları, həm həftəlik proqnozları, həm də günlük proqnozları yayımlayıram. Kanalıma abunə olub, digər proqnozları da izləyə bilərsiniz. İndi isə keçək proqnozlarımıza. Beləliklə, Qoç bürcü. Qoçlar bu gün daha çox mübahisələrdən və münaqişələrdən özlərini qorumalıdırlar. Səhər saatlarında bir qədər maddi məsələlərin ardınca qaçacağınız görünür. Həm də günün birinci yarısında yeni təklifləri də ala bilərsiniz ki, həmin təklifləri qəbul etməkdə xeyir var. Bu təklif sizə həm kariyeranızda yüksəliş, həm də maddi gəlir gətirə bilər. Günorta saatlarına doğru uzaqda yaşayan qohumlarınızla bağlı şad xəbər eşidə bilərsiniz. Ancaq çalışın ki, günorta saatlarında yaxın ətrafınızdakı insanlarla mübahisələriniz də yaranmasın. Əks təqdirdə bu mübahisələr gecə saatlarına qədər davam edəcək. Günün ikinci yarısı isə alış-verişlər üçün daha uğurlu zamandır. Axşam saatlarında çalışın ki, ətrafınızdakı insanlara qarşı diqqətli olasınız. Mübahisələrdən və münaqişələrdən özünüzü gözləyin ki, əsas mübahisələr və münaqişələr axşam saatlarında olacağı görünür. Gecə saatlarında isə sevdiyiniz insanlarla birlikdə gəzintiyə çıxa bilsəniz, daha yaxşı olar. Boğa bürcü. Boğalar bugün daha çox karyeralarında yüksəliş əldə etməyə çalışacaqlar. Səhər saatlarında bir qədər maddi məsələlərin ardınca gedəcəyiniz görünür. Günün birinci yarısında karyeranızla bağlı iki müxtəlif insana üz tutacaqsınız. Həmin insanlar sizə çox da kömək edə bilməyəcəklər. Demək olar ki, istədiyiniz nəticəni tam şəkildə əldə edə bilməyəcəksiniz. Ancaq işlərinizi tək başına görsəniz, kariyeranızda yüksəliş əldə edə bilərsiniz. Həm də günün birinci yarısında işlərinizi düzgün şəkildə planlaşdırsanız, büdcənizdə də artım edə biləcəksiniz. Günün ikinci yarısına doğru isə alış-verişlər üçün daha uyğun zamandır. Axşam və gecə saatları sevgi məsələləri üçün daha uğurludur. Əsasən də axşam saatlarında sevdiyiniz insanla münasibətlərinizi daha yüksək səviyyəyə gətirməyə çalışın. Gecə saatlarında növbəti günlərin işlərini planlaşdıra bilsəniz, daha yaxşı olar. Əkizlər bürcü. Əkizlər bugün daha çox maddi problemlərin həlli ilə məşğul olacaqlar. Səhər saatlarında özünüzü bir qədər narahat hiss edəcəyiniz görünür ki, ola bilsin ki, həmin narahatlıq günorta saatlarına qədər davam etsin. Günorta saatlarına yaxın karyeranızla bağlı yeni planlarınız olacaq, ancaq həmin planlar sizi maddi itkilərə gətirib çıxara bilər. Odur ki, bugün karyera ilə bağlı çox da pul xərcləməməyə çalışın. Günün ikinci yarısında səfərlər gözlənilir ki, həmin səfərlər maddi problemlərlə bağlı olacağı görünür. Axşam saatlarına qədər maddi məsələləri həll edib qutara bilməyəcəksiniz. Gecə saatları isə sevgi məsələləri üçün daha uğurlu zamandır. Gecə saatlarında sevdiyiniz insanla birlikdə xoş anlar yaşayacağınız görünür. Xərçəng bürcü. Xərçənglər bugün çox işləyəcəklər, ancaq zəhmətlərinin bəhrəsini də görəcəklər. Bugün ağır və yorucu bir gün olacaq. Səhər saatlarında özünüzü bir qədər əsəb və narahat hiss edəcəyiniz görünür. Günün birinci yarısında demək olar ki, gördüyünüz işlər çox da fayda verməyəcək. Çalışın ki, əsasən də günorta saatlarına yaxın və günün ikinci yarısına doğru işlə bağlı ətrafınızda olan insanlarla mübahisələr və münaqişələr yaratmayasınız. Demək olar ki, yaranmış mübahisələrin və münaqişələrin səbəbkarı və təqsirkarı siz özünüz olacaqsınız. Günorta saatlarında isə gördüyünüz işlər sizi daha çox yoracaq. Həvəslə işləsəniz, zəhmətinizin bəhrəsini də görəcəksiniz. Odur ki, həvəslə işləməyə çalışın. Axşam saatları alış-verişlər üçün daha uğurlu zamandır. Gecə saatlarında isə günün yığılıb qalmış işlərini tamamlasanız daha yaxşı olar. Şir bürcü. Şirlər yeni işlərə başlamaq üçün uğurlu bir gün yaşayacaqlar. Elə səhər saatlarından gördüyünüz işlər sizi daha çox yoracaq. Ancaq həvəslə işləyin ki, bugün günün birinci yarısında gəlir də əldə edə biləsiniz. Günorta saatlarında aldığınız təklifləri isə qəbul etməyə dəyər. Həmin təkliflər həm sizə karyerada yüksəliş, həm də maddi gəlir gətirə bilər. Günün ikinci yarısına doğru isə
həmin təkliflərin sövdələşməsinə gedərkən çalışın ki, ətrafınızdakı insanlarla mübahisələr yaratmayasınız. Bu mübahisələr heç nəyi dəyişməyəcək. Axşam saatları isə sevgi məsələləri üçün daha uğurlu zamandır. Gecə saatlarında isə özünüzü bir qədər halsız və narahat hiss edəcəyiniz görünür. Odur ki, gecə saatlarında səhhətinizin qeydinə qalsanız daha yaxşı olar. Qız bürcü. Qızlar bugün daha çox mübahisələrdən və münaqişələrdən özlərini qorumalıdırlar. Səhər saatlarından başlayaraq günün birinci yarısında gördüyünüz işlər sizi daha çox yoracaq. Ancaq işlərin yorğunluğu ilə bağlı çalışın ki, ətrafınızdakı insanlarla mübahisələr yaratmayasınız. Günün birinci yarısı həm də sevgi məsələləri üçün daha uğurlu zamandır. Günün birinci yarısında öz ideyalarınızda işlərinizə tətbiq edə bilərsiniz. Günün ikinci yarısında isə işin yorğunluğu ətrafınızdakı insanlarla mübahisələrə səbəb ola bilər. Elə biləcəksiniz ki, hamı öz işini sizin üzərinizə atır. Ancaq siz öz işinizi görürsünüz, başqa insanların işi ilə məşğul deyilsiniz. Axşam saatlarında isə özünüzü bir qədər halsız və əsəbi hiss edəcəksiniz. Odur ki, əsasən əsəblərinizə hakim kəsilməyə çalışın. Gecə saatlarında isə növbəti günlərin maddi məsələlərini planlaşdıra bilsəniz, daha yaxşı olar. Tərəzi bürcü. Tərəzilər bugün daha çox karyerada yeni addımlar atmağa çalışacaqlar. Elə səhər saatlarından başlayaraq gördüyünüz işlər sizi bir qədər çox yoracaq. Hətta işlə bağlı günün birinci yarısında başqa məkana üst tutacağınız da görünür ki, həmin məkanlarda xərclərinizin daha çox çıxacağı görünür. Günorta saatlarında isə karyeranızla bağlı yeni planlarınızı həyata keçirməyə çalışacaqsınız. Bu planlar bir o qədər də tez nəticə verməyəcək. Demək olar ki, günorta saatlarında gördüyünüz işlərin hamısı boşa gedəcək. Axşam saatlarında isə yenidən karyeranızla bağlı olan planı həyata keçirməyə çalışacaqsınız. Bu planda bir qədər gec nəticə verəcək. Ancaq tək başına planlarınızı həyata keçirə bilsəniz, vasitəsilərdən istifadə etməsəniz, daha tez nəticə ala bilərsiniz. Gecə saatlarında isə karyeranızın növbəti günlər üçün yeni addımlarını planlaşdıra bilsəniz, daha yaxşı olar. Əqrəb bürcü. Əqrəblər bugün daha çox büdcələrində artım əldə etməyə çalışacaqlar. Səhər saatları sevgi məsələləri üçün daha uğurlu zamandır. Günün birinci yarısında isə özünüzü bir qədər narahat hiss edəcəyiniz görünür. Ancaq buna baxmayaraq işlərinizə davam etməlisiniz. Əgər işlərinizi düzgün şəkildə planlaşdıra bilsəniz, günün birinci yarısında gəlir də əldə edə biləcəksiniz. Günorta saatlarına yaxın isə xərclərinizin bir qədər artacağı görünür. Günün ikinci yarısına doğru sevdiyiniz insanlara da vaxt ayırmağa çalışın. Axşam saatlarında yeni təkliflər ala bilərsiniz ki, həmin təklifləri də qəbul etməkdə uğur var. Gecə saatlarında isə karyeranız üçün yeni planlar qurmağa çalışın. Bugün qurduğunuz planlar daha uğurlu nəticə verəcək. Oxatan bürcü. Oxatanlar bugün daha çox səhhətlərinə diqqət yetirməlidirlər. Səhər saatları sevgi məsələləri üçün daha uğurlu zamandır. Günorta saatlarına yaxın yeni təkliflər də ala bilərsiniz ki, həmin təkliflərlə bağlı başqa məkana üz tutacağınız görünür. Həmin məkanlarda gördüyünüz işlər isə sizi bir qədər çox yorub əldən salacaq. Ancaq həvəslə işləsəniz, zəhmətinizin bəhrəsini də görəcəksiniz. Axşam saatlarına yaxın isə sevdiyiniz insanlara da vaxt ayırmağa çalışın. Axşam saatlarında özünüzü bir qədər narahat hiss edəcəksiniz. Səhhətinizlə ciddi məşğul olsanız daha yaxşı olar. Gecə saatlarında isə bir qədər təmiz havada gəzintiyə çıxa bilsəniz, bu sizdə xoş ovqat yaradar. Oğlaq bürcü. Oğlaqlar bugün daha çox maddi məsələlərin həlli ilə məşğul olacaqlar. Səhər saatlarından gördüyünüz işlər sizi bir qədər çox yoracaq. Hətta işlə bağlı başqa məkanlara da üst tutacağınız görünür. Həmin məkanlarda isə əsasən maddi məsələlərin həlli ilə məşğul olacaqsınız ki, bu da demək olar ki, bir o qədər də yüksək nəticə verməyəcək. Bugün maddi problemləri tam şəkildə həll etmək mümkün olmayacaq. Günün ikinci yarısında isə karyeranızla bağlı qurduğunuz planları həyata keçirməyə çalışacaqsınız.
Axşam saatlarında isə başınız karyeranıza qarışıb, sevdiyiniz insanları da unutmamalısınız. Axşam saatlarında sevdiyiniz insana da vaxt ayırmağa çalışın. Əks təqdirdə onlara qarşı laqeyd olmağınızdan gileylənəcəklər. Gecə saatlarında isə karyeranız üçün yeni planlar qura bilsəniz daha yaxşı olar. Dolça bürcü. Dolçalar bugün daha çox işlə məşğul olacaqlar. Bugün ağır və yorucu bir gün olsa da, bir o qədər də məhsuldar gün olacaq. Səhər saatlarında çalışın ki, ətrafınızdakı insanlarla mübahisələr və münaqişələr yaratmayasınız. Bu, gördüyünüz işlərin də puça getməsinə səbəb ola bilər. Günorta saatlarına yaxın isə görəcəyiniz işlər daha çox bəhrə verəcək. İşlər sizi çox yorsa da həvəslə işləməyə çalışın. Günorta saatlarından başlayaraq, axşam saatlarına qədər yorğun işlə məşğul olacağınız görünür. Günorta saatlarında isə karyeranızla bağlı yeni planlarınızı da həyata keçirməyə çalışacaqsınız. Bugün atdığınız addımlar növbəti günlərdə öz bəhrəsini verəcək. Gecə saatlarında isə çalışın ki, sevdiyiniz insanlarla birlikdə gəzintiyə çıxasınız. Bu, sizdə və onlarda xoş ovqat yaradar. Balıqlar bürcü. Balıqlar bugün yeni işlərə başlamaq üçün uğurlu bir gündür. Günün birinci yarısında əsasən maddi məsələlərin həlli ilə məşğul olacağınız görünür ki, iki müxtəlif istiqamətdə xərclərinizin çıxacağı görünür. Günorta saatlarına yaxın isə sevgi məsələləri üçün daha uğurlu zamandır. Sevdiyiniz insanla xoş anlar yaşayacağınız görünür. Günorta saatlarında həm də yeni təkliflər də ala bilərsiniz ki, həmin təkliflərdən irəli gələn işlərə başlamaq olar. Günün ikinci yarısında karyeraya çox da vaxt ayırmamağa çalışın. Bugün karyeradan çox, maddi məsələlərə vaxt ayırsanız daha yaxşı olar. Günün ikinci yarısında əsasən də axşam saatlarına yaxın işlərinizi düzgün şəkildə planlaşdırsanız, büdcənizdə artım da əldə edə biləcəksiniz. Ancaq gecə saatlarında çalışın ki, maddi məsələlərlə bağlı mübahisələr yaratmayasınız. Bu mübahisələr onsuz ki, sizə heç bir xeyir gətirməyəcək. Əziz izləyicilərim, üzlər haqqında bugünlük proqnozlarım bu qədər. YouTube kanalıma abunə olub, digər proqnozları da izləyə bilərsiniz. Kanala abunə olarkən, zınqrov işarəsini vurmağı unutmayın ki, yeni videoları yüklənərkən xəbərdar olasınız.